اهم دي جد كي حاطه براجل وراد بدل ما نجيب كل نص من ساعه ساعه لا شو يعني ما عاد انت تقول هاي بعد İnşallah gəlməyənlərə Allah qismət eləsin. Məşhəd şəhərinə İmamımız əleyhissalamın hərəmini ziyarət eləməyə. Arzusunda olanların hər birinin qismət olsun. Ziyarətə gələnlərin də hər birinin Allah ziyarətini qəbul eləsin. İnşallah ya Rabbil aləmin. İnşallah. Amin.